Namaz yaxşıdır, sədəqə yaxşıdır, elm yaxşıdır. Bütün bu yaxşılıqların kökü yaxşılığın öndərləridir. Onların qədrini bilin. Yaxşılığa şərait yaradanlardır. Onların qədrini bilin. Yaxşılığı dirildənlərdir. Mən hər birinizə tövsiyə edirəm ki, yaxşı iş görməklə kifayətlənməyin. Yaxşılığı yaymağa sərmayə yatırdın. Bu sizin axirət sərmayənizdir. Kitaba imkanlı adamlar o vəsaiti xərcləsinlər, azalmayacaq, qorxmasınlar. Qorxmasınlar. Mən bunu giley kimi qəbul eləmiyorum. Yüzlərlə adam müraciət edir. Biri deyir, mən bir kitab yazmışam, biri deyir, film çəkirəm. Bizə müraciət edirlər. Mən də deyirəm, valla mən ticarət işinə məşğul olmuram. İnsanlar bizə versə, biz veririk. Bu, inam etibar üzərində olan məsələdir. Xoş adamların alına ki, vəsaiti xərclənir, bir xeyir işin əsası qoyulur və o davam edir özündən də sonra. Özündən də sonra. Özü dünyadan köçür, əməl dəftərinə ondan savab gəlir. Paklığın yolunu açanlar qiymətlidir. Təkcə pak adamlar yox. Özü pakdir və paklığın yolunu da açır. Allah dostları belədir. Özləri nurdur və nuru yayırlar. Vilayət ona görə bu qədər önəmlidir. Müsəlman cəmiyyətinin başında biz niyə bu qədər təkid edirik? Peyğəmbərdən sonra haqq olan imam diyanmalı idi. Elə bir sistem qurmalı idi ki, paklıq yayılsın. Allahın kitabı da olsa, məsum da olsa, o sistem olmasa, din öz işini görə bilmir insanların üzərində. Üç şey lazımdır. Kitab, o kitabı icra edən və icra eləmə sistemi. Ona görə biz bu qədər təkid edirik. Bu bizim üçün tarixi mövzu deyil. Bu bizim üçün tarixi bəhs deyil, bu bizim üçün çox önəmli bir mövzudur. Biz keçmişi qurdalamırıq ki, kim orada neynədi. Qurdalayırıqsa da öz bugünümüz üçün bunu eləyirik, gələcəyimiz üçün bunu eləyirik. Ən böyük gözəllik təmizdi, onu yayan insanlardır. Ən böyük pisliyi, pisliyi yayan insanlardır. İmam Sadiq ə.səlamdan soruşdular ki, yaxşılıqların yaxşısı nədir? Buyurdu Əmirül Müminin. Həzrət Əli Əleyhisselam. Deyə bilərlər ki, Peyğəmbər ondan üstün idi. Bəli, Peyğəmbər ondan üstün idi. Amma Peyğəmbərin gətirdiyi yaxşılıqları Əli Əleyhisselam yaymalı idi. Ona görə deyir ki, Ənəs salatul müminin Əli Əleyhisselam və siyamuhum. Mən müminlərin namazı və orucuyam. Yaxşılığın özüyəm mən. Yaxşılığın qaynağıyam mən. Olmasa yaxşılıqlar pərakəndədir. Necə təsbihin sapı bütün dənələri bir yerə yığır, dinin də hər hökmünü bir yerə yığan və onu icra edən məsumdur, imamdır. Deyirlər, kim yaxşı iş görsə, bir yaxşı işin əsasını qoysa, o yolda gedənlərin hamısının savabına şərikdir. Mən dünən bir kiçik məclisimiz vardı bir yerdə, bunu dedim. Bax, indi cəmat Nəcəfdən Kərbəlaya gedir, Ərbəyində. Hədisdə yoxdur ki bu, hədisdə yoxdur. Hədisdə var piyada ziyarətə getmək. Bir də var Ərbəyində ziyarətə getmək. Da hədisdə yoxdur ki, Ərbəyində piyada ziyarətə getmək. Belə bir şey yoxdur. Nəcəfdən çıxıb Kərbəlaya getmək. Belə bir şey yoxdur. Hər vaxtı oteldən də çıxıb hərəmə gedirsən, o qədəmlər və savab yazılır. Bunun əsasını kim qoyub? Bunun əsasını qoyan adam Mühəddis Nuridir. Mühəddis Nuri özü Müstədrəkül Vəsailin müəllifidir. Piyada Nəcəfdən Kərbəlaya getmək adətini o qoyub. Deyirlər, o bir dəstə ilə başlayıb bu işi. İndi qiyamətə qədər milyonlarla adam gedir, hamısının onun əməl dəftərinə yazılır. Bir işin əsasını qoyub çünki. Necə deyir ziyarət aşırıda? Və lənəllahu ümmətən əssəsət əsasa zulmi vəl cəvri aleykum əhləl beyt. Lənət olsun o qövmə ki, siz əhli beytə zülmün əsasını qoydular. Qapı açdılar. Əsasını qoydular. Yaxşılıqlar, yaxşı adamlar icra eləməsə onlar icra olunmur. Hətta tohiddən İmam Rıza danışır, deyir, bir şərtiha və şürutiha və ənə min şürutiha. Tohidin də şərti mənəm, məsum imamdır. Sözümü uzatmayayım. 5 dəqiqəyə bitirim. Deməli ki, cəbhə var, ikisinin də öndə gedənləri var, yaxşılıq imamları var, pislik imamları var. Yaxşılıq və pisliyin kökü
yaxşılıq və pisliyin imamlarıdır. Onları tanımaq lazımdır. Bizim vəzifəmiz budur ki, görək, görməliyik. Görməliyik və tərəf seçmək, mədəniyyət seçmək. İmam fərd deyil, mədəniyyət daşıyıcısıdır. Onun mədəniyyətini tam şəkildə mənimsəmək lazımdır. Onun bayrağı altında tam keçmək lazımdır. Biraz yox. Biraz yox. Heç bir mədəniyyətin təsirində olmayasan, xüsusilə müasir dövrdə, bu xütbə mövzusu deyil, buna ayrıca vaxt ayrılmalıdır buna. Heç bir mədəniyyətin təsirində olmayasan, özü qoruyasan, hünərdir indiki zamanda. Və bunun üçün iş görülməlidir insanlarla. Bir rəngdə olasan, fikrin bulaşmasın, basan deyil, gerək nəfsi əzəsən ki, orada nəfs də mani olur. İmam deyənə uyğunlaşasan, mən belə istəyirəm olmasın. Mənəm kənarda qalsın gərək. Onun istədiyi həyat tərzini seçəsən. Geyimin onun istədiyi kimi olsun, rəftarın onun istədiyi kimi olsun, evin onun istədiyi kimi olsun, yeməyin onun istədiyi kimi olsun, yasın el olsun, toyun el olsun. Budur. Yoxsa əleyhissalam, əleyhissalam deməklə olmur. Əleyhissalam yox. O mədəniyyəti mənimsəyəsən. Həyatında o mədəniyyətin izi görsənsin hər sahəsində. Fəmməakum, məakum. La ma'aduvkum ziyarəti camiyə kəbirədədir bu səhv eləmirəmsə bəli sizinləyəm düşməninizlə yox düşməninizlə deyiləm dəqiq əməl tələb eləyir bəziləri gedir imam axtarır ki gedim imamla görüşüm bəziləri də var ki imam onların görüşünə gəlir mən neçə ildir danışıram xoşlamıram ki dəqiqədə deyən filan kəs imam zamanla görüşdü Bəziləri də bazar açır, deyir, kim desə ki, görüşmüşəm, yalancıdır. İnanmayın. Çox da xoşum gəlmir, amma bəzi insanlar var ki, o qədər elm əhli, mərifət əhli arasında məşhurlar ki, ona şəkkün şübhən yoxdur. Onlardan birindən danışım, söhbətə təbərrük üçün bunu danışıram. Yəni, görün, dəqiq olanda necə olur ki, imam insanla necə münasibət qurur? Gedib çölləri, səhraları gəzməyə ehtiyacı olmur. Bunun adı Seyyid Kərim Kəffaşdır. Kəffaş kəfş sözündən də ayaqqabı. Yəni bu ayaqqabıçıdır. Çarıq yamayır, ayaqqabı tikir. İmam zamanın aşiqi idi və alimlər, ariflər öz dövründə olan adamlar buna aşiq idilər. Bu özü bir dənə ayaqqabıçıdır. Təhsil də yox, savad da yox. Şeyx Mürtəzə Zahid deyə gəlirdi cümə axşamları onun yanına, onunla bir yerdə İmam Hüseyni yad edirdi, ikisi çıxıb gedirdi. Onun evinə gəlirdi. Hətta bəzən ona kömək edirlər, çünki dolanışıq da çətin idi. İmam zamanın hüzuruna çatmış adamdı. Bunu ariflər təsdiq edir deyə danışıram. Özünüz deyən, burada oturanlar şahiddə, mən xoşlamıram belə şeylər gündə danışaq. Çünki dəqiqliyini yoxlamamış adam gələ belə şeylər danışmasın. Həftədə bir dəfə İmam Zaman deyir, onu ziyarət edirdi. Bir İmam Zaman soruşdu ondan ki, bizi görməsən, məni görməsən, necə olarsan? Dedi İmam Zamana ki, and olsun Allaha ölərəm, taqətim olmaz yaşamara. Yəni, belə də adamlar var. Hərdən istəyirəm ki, bilək ki, belə adamlar var ki, deyim, mən necə ola bilər, yaşayayım, səni görməyim, mənim dözümüm yoxdur. O yaşayışa dözümüm yoxdur, o yaşayışa taqətim yoxdur. İmam da qəşəng söz deyir, deyib, beləsən ki, görürsən. Belə olduğuna görə görürsən. Çünki biz görürük ki, sən mümkün deyil, yaşamağın mümkün deyil, biz özümüz gəlirik. Çünki bu, bütün aləmi vurmuşsan bir-bir və eş günlə. Bizi gətirirsən öz qapıva. Deyir, gəldi bir gün imam zaman bunun ayaqqabı dükanına. Gəldi, dedi ki, bəs Seyyid Kərim, mənim çarıqlarım Cırılıb yamaya bilərsən onu. Deyir, baxdı, əmr eləmir ki, imam buna. Gətirib müştəri kimi gəlir. Baxdı, dedi, ağa, əlimdə işim var, adama söz vermişəm ki, məsələn, 10 dəqiqə gəl götür. İcazə verin, bu işi görüm. İmam deyir, heç nə demir, bu təzdən tikir o işi, ayaqqabını, çarığı. Bir az keçir, imam deyir ki, Seyyid Kərim, çarığım cırıqdır, onu tikərsən. Deyir, bu gəlir, Qucaqlayır imamı və zarafat eləyir. Zarafat eləyir. Deyir ki, bir də de söz ki, çarığım yırtılıb. Bu keçənlərin hamısını deyəcəm ki, bu sizin axtardığınız imam budur. Sizi tanıtdıracaq.
Zarafat edir, imam təbəssüm edir və deyir ona ki, bərəkallah, mən səni imtihan edirdim ki, görüm nə qədər dəqiq adamsan sözümdə. Bəli, mən imamam, amma mənim dediyim din, şəriətim deyir ki, bir adama söz vermirsən, onun işini görməlisən. Bu mənə hörmətsizlik deyil. Bu artıq hüquqi bir məsələdir. İnsanın haqqı məsələsidir. Yox, adamdır, yollanır, gedir ziyarətə, gündə gəlir, evdəkilər narazı, həyat yoldaşı narazı, bu gedir. O ziyarət yox, o ziyarət elədiyin dediyinə əməl eləmək mühümdür. Ziyarət də öz yerində, çox gözəl bir şeydir. Amma biləsən ki, o səndən nə istəyir, onun istədiyi kimi yaşayasan, onun vilayətində yaşayasan. Allah bax belə bir gözləntidədir insanlardan, Allahın intizarı budur. Allah eləsin ki, biz ömrümüzün sonuna qədər haqqın vilayətində olaq və batıl vilayətindən uzaq olaq.